doktora gəlir, bir boru, məsəl üçün, tutaq ki, bağlıdırsa, onu açmaq nə qədər uğurlu nəticə verir? Yəni, mümkündürmü? Borular biz daha öncə də baxdığımızda o hamiləli həftələrində boru bizim yumurta ilə spermanı bir görüşdürən bir orqandır. Və təbii ki, onun quruluşu pozulursa, içində çox incə bir kiprikçiklər var, onların funksiyası pozulursa, hamiləlik mümkün olmur. Nə şəkildə pozula bilər? Distal və proksimal ucları var. Proksimal, yəni dip, uşaqlığa yaxın olan ucu, distal isə uç qısmı, uşaqlıqdan ən uzaq olan qısımdır. Uç qısımdan bağlı olursa, bu da nəyə əlaqəlidir? Məsələn, keçirilmiş bir əməliyyatı var, ya da endometriozis kimi bir xəstəliyi var. Yəni, hər hangi bir səbəblə ya infeksiya keçirib bu pasiyent, bu borunun uç qısmı yapışıb bir-birinə və oradan yumurta boruya girə bilmir. O zaman laparoskopik əməliyyatla o uç, o yapışıqlıqlar sərbəstləşdirilib, eyni zamanda da o maye vurulub, daha da sərbəstləşdirilib, açılıb, o şəkildə buraxıla bilər və ilk 6 ayda bu pasiyentlərdə hamilə qalma ehtimalı yüksək olur. Sonradan təkrar bitişmə əmələ gəlir, onu da biz xəbərdar edirik pasiyentlərə. Çünki belə bir şey meyillik varsa, bu təkrarlaya bilər. Amma pasiyentlərin bir qısmı zaten ilk 6 ayda hamilə qalır. Əgər dip qısımdan, proksimal qısımdan bağlıdırsa, işlər daha çətindir. Onda da müəyyən bir yumuşaq kanyulalarla, ya laparoskopik yolla, yəni qarın boşluğundan girib, oradan genişlədirik, ya da gistroskopi ilə uşaqlığın içinə girib, o kanyulanı içəriyə yeridib, oradan genişlədə bilirik. Amma bəzən bu mümkün olmur. Yəni, borular o dərəcədə xarab olur ki, yəni pozulur ki quruluşu, artıq onların funksiyasının bərpası və yaxud açılması mümkün olmur. Onda da bu pasiyentlər sünni mayalanma üçün göstərişdilər və bu pasiyentlərdən biz yaxşı nəticə alırıq. Nədən? Çünki bunların hücrələri sağlam olur, başqa problemləri olmur, sırf hücrəni görüşdürmək lazımdır. Görüşdürmə prosesi də laboratoriyada olur, embriyon əmələ gəlir, embriyon uşaqlığın içinə yeridilir və pasiyent də gəncdirsə, yəni 35 yaşından öncə bizə müraciət edibsə, bu pasiyentlərdə 70%-a qədər hamiləlik uğurlu keçir. Təbii, borunu bağlayan, məsələn, başqa səbəblər də var. Bu, genital vərəm, vərəm keçirdibsə pasiyent, orada işlər biraz çətinləşir. Nəyə görə? Çünki o vərəm həm borunu quruluşunu pozur. Həm də ki, uşaqlığın içinin bir qatı var, endometrium, hansına ki, döl yapışmalıdır. O qatın da quruluşunu pozur. Ona görə bu pasiyentlərdə bir az şansımız aşağı düşür. Çünki yapışma yeri də pozuqdur. Təbii, onun üçün müəyyən müalicələr və qarmonlar dəstəyi o endometriumu qanlaşdırmaq üçün, hazırlamaq üçün verilir. Yenə də belə pasiyentlərdə də uğurlu hamiləliklərimiz alınıb.